Dostlar, hamını salamlayıram. Bir neçə vaxtlardır ki, mən video dərsləri yazmırdım sizlər üçün və qərar aldım ki, bugündən yenidən başlayayım dərsləri yazmağa. İlk dərsimiz, bax, belə bir gözəl poster hazırlamaq olacaq. Bunun hamısını sizə göstərəcəm necə edirlər. İlk öncə bizim model şəklimiz var. Bax, bu şəkildən istifadə edəcəyik. Deməli, bizim burada kəsim növlərindən, bax, bu kəsim növünü götürürük. Fikir verirsiniz, bax, bununla klik edərək modelimizin üzərinə aparırıq və kəsim özü avtomatik edir. Çünki arxa fon təmizdir və bir rəngdən ibarətdir deyə rahat kəsilir. Və kəsim etdikdən sonra Ctrl R basaraq, fikir verirsiniz, yeni qatəmələ gəlir burada. Mən artıq kəsmişəm, burada 3-4 dəfə. Bunu etdikdən sonra yeni bir dokument yaradırıq. Bunu istədiyiniz size-də, istədiyiniz razmerdə edə bilərsiniz, ölçüdə edə bilərsiniz. Mən hal-hazırda 1500 edirəm, 150 və burada ağ RGB color-u qoyuram, arxa tərəfdə ağ edirəm. Create edəndən sonra və bizim dokument hazır olur. Və bundan sonra font seçirik. Font istərdim ki, seçdiyiniz font biraz klassik fonta yaxın olsun. Bax, bunun üçün burada bizdə mövcud fontlar olan yerə, yəni fontlar info saytından girib mövcud fontlara daxil olursunuz və burada bax, bu fontu seçirsiniz. Pro Display fontunu seçəndən sonra keçirik bura və bir hərfimizi yazırıq. Hal-hazırda V hərfi yazdım və bunu biz böyüdürük. Shift-i basaraq ki, ölçünü itirməyək. Biz shift-i bıraxsaq, bax, belə bir vəziyyət almayacaq, fikir verirsiniz. Ona görə shift-i basırıq və ölçünü itirmirik. Hətta shift-alt bir yerdə basdıqda, fikir verirsiniz, hər tərəfli böyük. Bəli. Çox böyülməyik. OK. Bunu edəndən sonra tam ortaya yerləşdiririk və modelimizi klik edəyə dartıb atırıq ora. Modelimizi həmçinin shift-alt basaraq kiçildirik. Bəli, kiçildirik və biraz bunun opasitini azaldırıq ki, görək hara yerləşdirdik. Fikir verirsiniz, bizim V hərfimiz qalınlıq bu tərəfdədir. Ona görə modelimizi çevirsək daha yaxşı olar. Bunun üçün editə girib, transforma girib və horizontal dəyişirik. Fikir verirsiniz. Və yenidən modelimizi uyğunlaşdırırıq. Bu dəfə artıq alt-i basaraq, alt-i shift basaraq yox, yalnız shift-i basaraq, çünki bilək ki, nə qədər azaldırıq. Öncə bu bəs edər. Biraz da modelimizi eləyək ki, gözləri hissə düşsün. Bax, bu hissə düşsün, gözləri düşsün ortaya ki, daha yaxşı olsun. Onun üçün biraz da bunu belə azaldıq. Tam düşməsə də var, çünki bizi gözlər artıq bu tərəfə düşəcək və belə. Tamam. Bunu etdikdən sonra biz burada mask yaradırıq. Bax, bu işarə ilə FX-in yanında mask işarəsi var. Bunu basdırıb mask işarəsi mənə gəlir burada. Və V-nin üzərinə gedərək, qatın üzərinə gedərək Ctrl basıb klik edirik. Görürsünüz, kəsim əmələ gəldi. Daha sonra Ctrl Shift I basaraq kəsimimizin digər tərəfə dəyişirik. Siz bunu hətta Select-ə girib inverse edə bilərsiniz burada. Bax, bundan dəyişə bilərsiniz. Select, yəni inverse, fikirləriniz dəyişildi. Və model olan qatın üzərinə gedib maskanın üzərindən klik edirik. Kistimizi seçirik, qara rəng. Qara rəng, yəni bizdə təmizləyəcək, çünki ağ maskdır. Üzərində qara rəng getdikdə təmizləyəcək. Razmeri böyüdürük və çox səliqəli şəkildə təmizləyirik. Mən istəmirəm, bax, bu hissəyə dəyim, çünki onu silsəm reallıq itəcək. Onun üçün səliqəli işləyirəm, oranı saxlayaraq və Ctrl-D basaraq kəsimi yığışdırıram və bunun da rəngini artırıram, opasitini artırıram. Bax, bizdə artıq belə bir deməli, posterimizin bir hissəsi hazırdır. Sadəcə rəngli biraz ürəyə yatmadığı üçün mən bunu rəngini dəyişmək istəyirəm. Ctrl-U basaraq, bunu ağ
qara edirəm. Bax belə. Və fontumuzun da rəngi nə rəngdir? Bəli, fontumuzun rəngi qara deyil. Fikirləsiniz 31, 31, 31. Biraz boza tayar edəmişəm ki, ağ qara ilə modelə qəşəng otursun. Daha sonra fonumuz tam düm ağ olmağa yaxşı deyil. Onun üçün mən FX-ı basaraq burada gradiyentə girirsiniz, daxil olursunuz və gradiyentdə fikir versiniz, ağ qaranı seçmişəm, ağ qara və normal qoymuşam, opacitini 30 eləmişəm və 150 tam böyütmüşəm. Çünki biz bunu balaca eləsək, fikir versiniz, burada nöqtə bircə ortada olur, bunu böyüdəndə isə ağ böyüyür, ortasında ağ böyüyür və tamam, okey basırıq, fikir versiniz, bizim fon biraz ağ-qara rənginə uyğunlaşdı. Və bəli, bunu etdikdən sonra iki qatı seçirik, V ilə model qatını seçərək G-ni basırıq, Ctrl G-ni basaraq qrup yaradırıq. Mən bunları sizə keçən dərs, çoxdankı dərslərdə yəni başa salmışam hamısını. Yenə Shift-i basaraq tam ortaya yerləşdirdik. Bax belə. Okey, daha sonra bura eyni fontla, yəni eyni şriftlə yazımızı yazırıq. Məsəl üçün yazaq nice yerləşdiririk bura. Bunu tam belə böyük olmasın deyə bunu balaca aldırıq. Eyni qayda ilə Alt Shift basaraq kiçildirik, klik edərək nice poster yazırıq. Siz yazıları belə də yerləşdirə bilərsiniz. İstəsəniz bax belə bir şey edə bilərsiniz. Yəni bu sizin artıq zövqünüzə uyğun olacaq posteriniz. Belə dostlar, dərsimiz bundan ibarət idi. Çalışdığım qədər yeni dərslər çəkəcəm. Və istərdim ki, sizin də hansısa maraqlandıran bir suallar varsa YouTube-da videonun altında komentdə yazasınız, Facebook-da mənə yazasınız və mən çalışdığım qədər o suallarınızı cavablandıracağım. Uğurlar!